Mən Talal Abilkin, İlham oğlu. Füzuli rayon Mirzəcavan kəndində dünyaya göz açmışam. 1990-cı il avqustun 19-u. Hal-hazırda müvəqqəti qeydiyyata əmin üzərinə Xaçmaz rayonunda böyük əmin İkram əmin üzərinə müvəqqəti qeydiyyata düşmüşəm. 2014-cü ilin əvvəl aylarından, aprel-iyun aylarına yenidən ordu sıralarına daxil oldum və müddətdən artıq hərbi qulluqçu kimi xidmətimi davam etdirməyə başladım. İkimin 2014-cü dekabrın 7-sində uğurlandım bu tərəfə də 10 ay qospitalda müalicəmi aparıb dövlət hesabına, Allah razı olsun. Sadəcə 2015-ci ilin oktyabrın 1-dən də təxris olmuşam qospitaldan. Qospital heyətinə minnətdarlığımı bildirirəm, həkimlərinə, kollektivinə. Mənə böyük dəstək olublar. Müəyyən problemlərim yaşasa da, 2 ay 15 günü bu 10 ayın müddətində qospitalı keçirdiyim günlərin 2 ay 15 günü Türkiyədə olmuşam, Gülhane Xəstəxanasında. Orada bizim dövlət işçilərimizin, hansı ki Gülhane'ye gələn səfirliyimiz, yəni onları qarşılayıb, xəstələri qarşılayıb yerləşdirmək barəsində çətinçiliklərim, problemlərim olub. Ancaq bu barədə heç yana nəsə bir şikayətim olmayıb, tadım bu vaxta qədər. Artıq səbrimin pik nöqtəsidir. Təxris olduqdan sonra oktyabr ayının 1-dən 2015-in artıq mən pensiyam sağ olsun cənab prezidentimiz tərəfindən ayrılıb, prezident təqaüdüm. Ancaq prezidentimizin təmin etdiyi digər məsələlərlə bağlı, ev məsələsi, maşın məsələsi, torpaq məsələsi ilə bağlı ki, mənim yalnızca bunlardan bir tək evə ehtiyacım var. Nə üçün? Çünki yenə deyirəm, hal-hazırda 27 yaşım var. Bu 27 ildə mənim yalnızca ömrümü kirayələrdə keçirmişəm. Bu vaxta qədər də 3 ildir ki, gözlərimin görmə qabiliyyətini tamamilə itirmişəm. Mənə təmin etdikləri maddi pulla bağlı bu mənə yetmir. Necə yetmir? Artılaması ilə yetir. Ancaq ki, mən hal-hazırda, yəni bu 3 il ərzində əmmin evində qalmışam. Ancaq olan ailəsi də öz ailəsi var. Mən öz ailəmdə aparım, soxum olan evin içinə. Müəyyən sıxıntılar yaşanır. Hal-hazırda da birimin evindəyəm, Bakıda. Yəni burada da həmçinin istəmirəm ki, kiməsə yük olum. Artıq heç kəs mənə yük olaraq baxmır, ancaq mən öz-özlüyümdə mənəvi cəhətdən çox sıxılıram. Neçə dəfələrlə aidiyyatı qurumlara ki, yazılı olaraq bəzi qurumlara müraciət eləmişəm. O deyib, bura get, bu deyib, ora get. Sadəcə bu vəziyyətinlə əlaqədar mən harasa ki, artıq müraciət edə bilmirəm. Ayda uzaq başı bir dəfə, iki dəfə qalmışam, üzr istəyirəm, sürünə-sürünə. Neçə dəfə müraciət eləsən də müraciətimə baxılan olmayıb, o deyib, bura get, bu deyib, ora get. Mən bir şey başa düşə bilmirəm ki, iki gözündən şikəst olan bir insan qapı-qapı düşməlidirmi? Konkret kimlər deyir? Konkret getmişəm, misal üçün, bu barədə icra hakiminin qəbuluna ki, Şəmsəddin müəllimin qəbuluna düşəm ki, o mənim bütün problemlərimi Hansı inan... rayon idi? Xaçmaz rayon, Şəmsəddin müəllim. Qəbuluna düşəm, ancaq orada mənim Şəmsəddin müəllimlə görüşdürməyiblər. Mənə deyiblər ki, sən heç bir işi bir Şəmsəddin müəllim həll eləyə bilməz, getməlisən sosialı Bakıya. Deyirəm, qapıdan girməmişdim qabaqda, mən icranın qabağına kanalizasiyaya düşmüşdüm. Girmişəm, deyirəm ki, mənə görsən ki, mən bu vəziyyətimdə dizə qədər düşmüşəm kanalizasiyaya. Mən kəndimdən durub bura gəlmişəm, Xudatın İdil Soba kəndindən. Gəlib oradan düşmüşəm qapının ağzına, mənə xahiş eləm Şəmsəddin müəllimlə görüşüm. Mən bu vəziyyətdə durub, mən inanmıram ki, Azərbaycan Dövlət Qanunvericiliyində buyurulsun ki, oradakı hansısa bir əmr var ki, iki gözünü itirən bir insan düşsün qapı-qapı, hansısa öz maddi cəhətini, ki, hansı ki, cənab prezidentimizin təmin etdiyi ailə vəziyyətinin yaxşılaşdırılması ilə bağlı, müəyyən şeylərlə bağlı, ev məsələsi ilə bağlı qapı-qapı düşməlidir hansısa qapılara, idarə qapılarına. Xeyr. Bir dəfə, beş dəfə, axırda özüm mənəvi cəhətdən çox sıxıldım. Gördüm ki, heç belə üzr istəyirəm yenə dönə-dönə, məni dinləyən hər bir kəsdən. İt yerinə qoyan yoxdur məni. Mənə dedilər ki, o şim görüşdüyüm zaman
Getməlisən sosial müdafiə fonduna, nə bilim, Bakıda yerləşir hazırda. Nazirlər kabinetinə sən qaçqınsan, qaçqın kimi məcburi qaçqın komuna müraciət eləməlisən. Yoldaşlar var idi, oralara ərizə yazıblar, məktub yazıblar. Onlar da məktubun cavabında mənə bildirirlər ki, sən bu barədə sənin bütün problemlərə icra həkimi baxmalıdır, getməlisən ora. Yuxarı baxıram, bığ, aşağı baxıram, saqqal. Hal-hazırda Rəhman qardaşım, Allah ondan razı olsun, həmçin sizlər. Onun vasitəçiliyi ilə ki, o mənim vəziyyətimi bilir, kimlərinsə mənə, hansısa qurumların mənə laqeyd bir yanə bir şəkildə yanaşmalarını bilirdi, mənim halımdan, vəziyyətimdən xəbərdar idi, öz işini, gücünü atıb, öz problemləri olduğu halda mənimlə maraqlanır. Yəni, mənim ailə vəziyyətimlə bağlı o xəbərdardır, mənim ailə vəziyyətimdən daha yaxşı. İstəyir ki, mənim ailə vəziyyətimi daha da yaxşılaşdırsın. İstəyirəm ki, sadəcə cənab prezidentimiz bilsin ki, və lazım olan qurumlara öz iradını bildirsin ki, mənə bir yanə şəkildə yanaşdırılmasın. Çünki mən bu iki gözümü yalnız mən deyiləm. Bir çox vətən oğulları var ki, tanıdığım, bildiyim, onlara qarşı laqeyd bir yanə şəkildə yanaşılır. Kimlərə ki, vəzifə borclarını düzgün sələnkarcasına yanaşırlar. Artıq dərəcədə xahiş edirəm ki, mənə köməkli olunsun ki, çünki mən yenə də heç bir yana mən bu iki gözümə gərəkdirmişəm, sonra kimlərsə başına qaxınc eləmək barəsində, yəni başlarını qaxınc eləmək barəsində çıxıb şikayət və yaxud nəsə bir problem yaratmaq istəmirəm. Sadəcə maddi cəhətdən çox çətin vəziyyətdəyəm. Ailə problemlərim var. Sadəcə cənab prezidentimizin bizə verdiyi ev barəsində bağlı ki, cənab prezidentim Azərbaycan Dövlət Qanunvericiliyində bu məsələ ilə bağlı bu qanun var ki, bilirəm ki, birinci qrup gözdən Qarabağ əhaliləri üçün növbədən kənar evlə cənab prezidentimin təmin etdiyi bütün ailə vəziyyətinin yaxşılaşdırılması barədə imtiyazlardan növbədən kənar növbəyə alınmalıdır, onlar da təmin olunmalıdır. Ancaq bugünə qədər bir çox idarələrin, necə deyim, laqeydliyi ilə, biganəçiliyi ilə, sələnkarlığı ilə qarşılaşmışam.